Böyük şərəf və iftixar hissi ilə Zat Əlləri Azərbaycan Respublikasının birinci vitse-prezidenti və birinci xanımı Mehriban xanım Əliyevanı çıxış üçün dəvət edirəm. Hörmətli birinci xanımlar, hörmətli qonaqlar, əziz gənc iştirakçılar, xanımlar və cənablar. İlk öncə sizi Azərbaycanda salamlamaq, sizin hamınıza möhkəm can sağlığı arzulamaq və COP29-da təmsil etdiyiniz ölkələrə sülh və əminamanlıq diləmək istərdim. Gənclər iqlim fəaliyyətinin ön cərgəsində panelimizin elə adının özündən məqsəd bəllidir. Son tədqiqatlara görə dünya gənclərinin 60-dan çox faizi iqlim dəyişmələrini təxirə salınmaz məsələ hesab edir. Ümid edirəm ki, COP29 çərçivəsində əməkdaşlıq, təcrübə mübadiləsi, gənc nəsil tərəfindən birgə layihələrin müəyyən edilməsi üçün platformanı yaratmaq imkanımız olacaq. Mən COP29-da iştirak edən və qayğı ilə yanaşan bütün gəncləri, ekofəalları, gənclər təşkilatlarının bütün nümayəndələrini salamlayıram. Mən Sıfır Tullantı Fondunun yaradılmasında təşəbbüs göstərmiş və ətraf mühit, eləcə də mədəni irsin qorunmasına yönələn layihələrə şəxsən tövbə vermiş Türkiyə Respublikasının birinci xanımına təşəkkürümü bildirirəm. 2024-30-cu illərə aid iqlim gündəliyində uşaqların və gənclərin iştirakını, o cümlədən dayanıqlı inkişafı təşviq etmək məqsədi ilə ötən il Mərkəzi Asiya Strategiyasının qəbul edilməsi ilə nəticələnən təşəbbüsünə görə Özbəkistanın səylərini yüksək dəyərləndirirəm. Mən bu cür mühüm mərama şəxsən himayədarlıq etmiş Özbəkistanın birinci xanımı Ziroatxon Mirziyoyevaya təşəkkürümü bildirmək istərdim. Mən ətraf mühit gündəliyi barədə məlumatlandırmanın artırılmasında, həmin gündəliyə gənclərin qoşulmasında oynadığı fəal rola və iştirakına görə Qırğızstanın birinci xanımına minnətdaram. Əziz dostlar, COP29 ölkəsi kimi seçilmək bizim üçün böyük şərəfdir və biz fərəhlənirik ki, Cənubi Qafqaz, Mərkəzi Asiya və daha geniş regionda ilk COP konfransı məhz Azərbaycanda keçirilir. Dünya biosferanın çirklənməsi, içməli suyun qıtlığı, tez-tez baş verən quraqlıq və ərzaq təhlükəsizliyində artan risklər kimi ciddi ətraf mühit çağırışları ilə üz-üzədir. Bizim ölkəmiz də istisna deyil. Biz çay suları, Xəzər dənizi səviyyəsinin azalmasını müşahidə edirik və suyun çatışmaması təhlükəsi ilə üzləşirik. Mən qeyd etmək istərdim ki, Azərbaycan qlobal istixana qazlarının havaya atılmalarında cəmi 0,1%-ə malikdir. Biz havaya atılmaların azaldılması və təmiz enerjiyə keçidin həyata keçirilməsi kimi milli hədəflərimizə doğru gedirik. Bərpa olunan enerji sahəsində əldə olunan nailiyyətlərin cari tempi ilə biz 2027-ci ilə qədər quraşdırılan güclərimizin 32%-nə çatacağını, 2030-cu ilə qədər 30%-lıq azalma kimi ilkin hədəfin 3 il əvvəl nail olacağımızı gözləyirik. Biz həmçinin 2050-ci ilə qədər Ermənistanın işğalından azad olunmuş Qarabağ və Şərqi Zəngəzər regionlarında, o cümlədən Naxçıvan Muxtar Respublikasında xalis sıfır atılmalar zonasının yaradılmasında diqqət yetirdik. Əsas günəş və külək enerji layihələri ilə bağlı artıq fəal iş aparılır. Yaşıl enerjinin istehsalı və ixracı Azərbaycanın enerji strategiyasında prioritet təşkil edir. Uzun vaxtdır ki, iqlim fəaliyyəti beynəlxalq arenada ən vacib və prioritetli məsələlərdən biridir. Atılmış addımlara baxmayaraq, bəşəriyyətin üzləşdiyi çağırışlar və hədələr günbəgün daha da ciddiləşir. Bunu nəzərə alaraq, qlobal məsələlərin həllində tətbiq olunan yanaşma və üsulların yenidən baxılması vaxtı yetişib. Bugün mən açıq və düzgün qeyd olunmalı digər mühüm mövzuya toxunmaq istəyirəm. Riyakarlıq və ikili standartlar beynəlxalq ətraf mühit gündəliyində aydın görünür.
COP29'a ev sahibliyi eden ölkə kimi, Azərbaycan ətraf mühit məsələlərindən xeyli uzaq olan mülahizələr hesabına ədalətsiz hücum dalğası, yalan hekayətlər və ikili standartlarla üzləşib. COP29'a ev sahibliyi etmək öhdəliyini üzərinə götürməklə, Azərbaycan qlobal cənub və qlobal şimal, eləcə də inkişaf etmiş və inkişaf edən ölkələr arasında körpüləri salmağa çalışır. Məqsədimiz bu məsələnin həllinə verdiyimiz töhfənin ortaq gələcəyə verəcəyimiz töhfəyə çevirməkdən ibarətdir. Bununla belə, bəzi hallarda dəstək vermək və konstruktiv diyaloq aparmaq əvəzinə, biz çox saylı Qərb mətbuatında böhtan və qara yaxma kampaniyalarının hədəfinə çevrilmişik. Məlumdur ki, həmin media əvvəlcədən cızılmış ssenariyə uyğun getməyən və ya qoyulmuş qaydalarla oynamayan ölkələri müstəqil siyasəti yürüdən və öz milli maraqlarını qoruyan ölkələri gözdən salmaq üçün alətə çevrilib. Müəyyən ölkələrin təsirində olan bəzi iri media platformaları əmr ilə Azərbaycan haqqında mənfi hekayətləri yaymağa başlayırlar. Əslində, bunun arxasında dayanan nədir? Bu cür çirkin kampaniyanın sponsorları hansı məqsədləri güdür? Əslində, biz cavabı bilirik. Vətəndaşlarımızın ölkəsini beynəlxalq səhnədə ədalətli və düzgün şəkildə təmsil etmək hüquqları var. Onların Azərbaycanın müstəqil mövqeyini hədə kimi görən dairələrin təziqinə və manipulyasiyanın qurbanına çevrilməmək hüququ var. Nailiyyətlərimiz və işimiz bəzi dövlətlərin geosiyasi maraqları uğrunda səhv təsvirə deyil, hörmətə layiqdir. Riyakarlıq həmçinin müxtəlif ölkələr tərəfindən öz iqlim öhdəliklərinə necə yanaşmasında özünü biruzə verir. Əsrlər boyu çirklənmənin əsas mənbəyi və sərvətlərin məsuliyyətsiz istehlakçısı olmuş inkişaf etmiş ölkələr hazırda sərt hakim rolunda çıxış edir. Onlar hamı üçün sərt məhdudiyyətləri təşviq edir və eyni zamanda öz siyasətində iddialı məqsədlərini güdür və öz maraqları uğrunda işini davam etdirir. Onlar digər ölkələrdən transformasiyanı tələb edir, lakin bununla belə maliyyə və texnoloji baxımdan yardım etməyə tələsmirlər. Azərbaycan manipulyasiya və təzyiq deyil, effektiv fəaliyyət, real həll variantları və ədalətli əməkdaşlığı arzulayan ölkədir. Biz platformamızdan elə istifadə etmək istəyirik ki, qlobal koalisiya yaransın və orada hər ölkə, böyük və ya kiçik, inkişaf etmiş və ya inkişaf edən ölkənin mövqeyi və haqqı ədalətli şəkildə qəbul edilsin. Yalan hekayətlər və riyakarlıq nəinki reallığı səhv göstərir, o cümlədən ədalət və düzgünlük, ləyaqət və məsuliyyət kimi fundamental konsepsiyaları sual altına çəkir. Səhv informasiyanın yayılmasında, ölkələrə qarşı qara yaxma kampaniyalarının aparılmasında mediadan istifadə həmin ölkələrə o qədər zərər vurmur ki, nəinki mənəvi dəyərlərin mahiyyətini dəyərsizləşdirir, etimadı zəiflədir və parçalanma yaradır. Mən bütün iştirakçılara üst tutaraq istəyirəm, onlar yadda saxlasınlar ki, COP29 siyasi hücumlar arenası deyil, o iqlim böhranı qarşısında hamımızın birləşdiyi məkandır. Sağ olun. Yalnız ədalətli əməkdaşlıq və real tədbirlərə hazırlıq bizi uğura aparacaq. Əziz dostlar, yekun olaraq mən gələcək konfransların təşkilinə gəldikdə təkliflə çıxış etmək istərdim. Təklif edirəm ki, gələcəkdə konfransların onlayn formatında keçirilməsi imkanı araşdırılsın. Bu yanaşma nəinki ciddi şəkildə vəsaitlərə qənaət edəcək, o cümlədən uçuşlar və böyük tədbirlər nəticəsində yaranan atılmaları azaltmaqla ətraf mühitə təsiri həmçinin azaldacaq. İşçi qruplar təfərrüatlı müzakirələr və əlaqələndirmək üçün şəxsən görüşə bilər, lakin rəhbərlərin sammitləri video konfrans formasında keçirilə bilər. Bu, bizə resursları, səyləri və vaxtı hədəflənmiş məsələlərə yönəltmək imkanı yaradacaq və prosesi ətraf mühit baxımından daha da uyğunlaşdıracaq. Diqqətinizə görə minnətdaram.